Azərbaycan və Serbiya arasında imzalanan anlaşma memorandumu imkan verəcək ki, ölkələr arasında əmək, məşğulluq, sosial xidmətlər, əlillik, sosial ödənişlər və digər istiqamətlər üzrə əməkdaşlığımızı genişləndirək, bu sahədə olan təcrübələrimizi mübadilə edək və ortaq layihələr icra edək. Bunu bugün Azərbaycan və Serbiya arasında anlaşma memorandumunun imzalanma mərasimindən sonra keçirilən briefingdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirdi. Bu memorandumun əsas məqsədi də məhz iki nazirlik arasında olan bütün təcrübələrin bölüşdürülməsi və bu sahədə uğurlu deməli, modellərin hər iki ölkədə tətbiq edilməsidir. Burada qeyd etdiyim sahələr üzrə həm qanunvericilik baxımından, eyni zamanda inzibati icraat baxımından yeniliklərə baxılacaq. Azərbaycanın elektronlaşma təcrübəsini bölüşəcəyik. Bilirsiniz ki, bizdə sosial xidmətlərin 3-də 2-sindən artıq tam elektronlaşıbdır. O təcrübəni Serbiya ilə bölüşəcəyik. Əlbəttə ki, birinci vitse-prezidentimizin təşəbbüsü olan dost agentliyi təcrübəsini bölüşəcəyik və eyni zamanda iki ölkə üçün xarakterik olan sosial məsələlərin, sosial xidmətlərin qarşılıqlı şəkildə həll edilməsi perspektivlərinə baxacağıq. Serbiya Respublikasının Əmək, Məşğulluq, Veteranlar və Sosial İşlər Naziri xanım Darya Kisiç də öz növbəsində bu memorandumun hər iki ölkə üçün mühüm əhəmiyyət kəsb etdiyini vurguladı. Bugün hər iki nazirlik üçün əlamətdar gündür. Anlaşma memorandumu imzalandı. Bu memorandum əmək, məşğulluq, sosial müdafiə, o cümlədən fiziki məhdudiyyətli şəxslərin hüquqlarının müdafiəsi sahələrini özündə ehtiva edir. Bugündən hər iki ölkənin qurumunun birgə fəaliyyəti üçün geniş imkanlar yarandı. Mən əminəm ki, gələcəkdə bir çox layihələrin icrasını birgə həyata keçirəcəyik. Nazirlər həmçinin imzalanan sənədin qarşılıqlı faydalı əməkdaşlıq, uğurlu təcrübə mübadilələri üçün əsas yaratdığını qeyd etdilər.